Bəzən qəzalar nəticəsində avtomobilin müxtəlif hissələri zədələnir. Ustaya təmir üçün müraciət etdikdə bir neçə detalın rənglənməli olduğu məlum olur. Bu zaman avtomobilin kosmetik cəhətdən əvvəlki görünüşünü bərpa etmək xüsusi peşəkarlıq tələb edir. Bəs rənglənmə prosesini ən ideal şəkildə aparmaq üçün nə etmək lazımdır? İlk növbədə avtomobilin rəng tonunun düzgün müəyyənləşdirilməsi vacibdir. Avtomobilin rənginin təyin olması üçün ustalar bir neçə variantdan istifadə edir. İlk növbədə maşının modelindən asılı olaraq onun mühərrik xanasında və digər yerlərdə göstərilmiş kodlardan istifadə olunur və daha dəqiq olmaq üçün yanacaq çəninin qapağı müasir texnologiyalar vasitəsilə analiz edilir. Mütəxəssislər bildirir ki, hər hansı bir detal zədələndikdə adətən tam rənglənməli olur. Bu zaman ilk növbədə dəmirçinin səliqə ilə işləməsinə diqqət etmək lazımdır. Çünki səliqəsiz düzəldilən detalı əvvəlki formasına gətirmək üçün qalın üzlük qatından istifadə olunur. Bu isə sonradan vurulan boyanın tez solmasına səbəb olur. Üzlük vurulduqdan sonra cilalama prosesi də səliqəli aparılmalıdır. Bu proses yekunlaşdıqdan sonra avtomobil rənglənmək üçün hazır vəziyyətə gətirilir. İlk növbədə lazımdır xüsusi yaxşı materiallarla, yaxşı avadanlıqlarla işləmək lazımdır. Yəni ki, yaxşı keyfiyyətli material seçmək lazımdır. Əgər material, məsələn, bu gördüyünüz bu qrund, əgər bu ucuz və keyfiyyətsiz bir qrund olsa, o həmin o vurduğumuz kraskanı özünə çəkəcək və paraltı edəcək, rəng də düzgün alınmayacaq. Rəngsaz işə başlamadan öncə avtomobili yumalı və xüsusi parçalarla silməlidir. Detallar tam quruduqdan sonra boyama prosesinə başlamaq olar. Boya püskürtməsi zamanı usta bəzi hissələrə daha həssas yanaşmalıdır. Ən çox diqqət olunan gözə çarpan yerlər avtomobilin baqaj və kapot hissələridir, ön üst hissələri, damın üstlü hissələri. Çünki bura həm mühərrikdən istiliyi çox düşür, həm günəş şüası birbaşa düşən hissələrdir detallarda. Burada rəngin solma, nə bilim, gün şüası yandırma, qabarma, cadarlanma yerləri çox olur. Bu detallarda daha çox rast gəlinir. Onu da həmən hissələrə rəng daha dolğun, daha parlaq vurulmalıdır ki, o gələcəkdə ən yaxın vaxtda bizə fəsadlar ortaya çıxarmasın. Boyama işi bitdikdən sonra detallar mumlu bezlə silinir. Sonra yeni rənglənən hissənin üzərinə lak çəkilir. Bu proses yeni boyanan detalın digərlərindəki rəng tonu ilə uyğunlaşana qədər davam etdirilir. Keyfiyyətli nəticə əldə etmək üçün quruma prosesini 24 saat gözləmək vacibdir. Mütəxəssislər bildirir ki, çətin tapılan rəng yoxdur. Çünki bazarda keyfiyyətindən asılı olaraq müxtəlif qiymətə boyalar tapmaq mümkündür. Az istifadə olunan rənglər isə sifarişlə bir neçə günə gətirilir. Çətin tapılan rəng indiki dövrdə 21-ci əsrdə mümkün deyil, yəni bütün rənglər tapılır. Bəzi gec-gec zakaz olunan bizə rənglər var ki, məsəl üçün xamulyon rənglər. Onlar ildə bir dəfə o belə olar ki, və yaxud 2 ildən bir dəfə. Çünki çox az hallarda bu maşınlara rast gəlir xamulyon. Yəni ki, birdən-birə bir maşın 7 rəngə çalır. Yəni ki, onun kraskalanması da çətindir. Yəni ki, rəngin özü də çox bahadır. Bu proses yəni ki, mənə ki, tapılmayan rəng yoxdur. Avtomobil sahibləri nəqliyyat vasitələrinin rəngini dəyişə bilər. Bunun üçün Baş Dövlət Yol Polisi İdarəsinə müraciət etmək lazımdır. Müraciətə əsasən avtomobilin rəngi yenilənərək onun həm qeydiyyat şəhadətnaməsində, həm də texniki uçot kartında dəyişiklik edilir. Bu qeydlər avtomobilin rəngləndiyi təmir müəssisəsinin verdiyi arayış əsasında aparılır. Əgər profilaktori rəngi dəyişir, arayış verə bilmirsə, deməli başqa bir çıxış olaqlarına lazımdır. Maşının rəngi dəyişilən zaman rənglərin nömrəsində uyğun rəng dəyişilməlidir. Misal üçün, ağ rəngin bir neçə markası var, bir neçə kodu var, o kodlara uyğun olaraq o rəng dəyişilməlidir. Adi halda ağ rəng elə ağ rəngdir. Bilmək olmur ki, bu onun əvvəlki rəngi hansı ağ olubsa. Rəngləyən adam müəssisə onu nəzərə almalıdır. Arayışda avtomobilin əvvəlki və indiki rəngləri barədə məlumat verilir və rənglənmənin harada aparıldığı göstərilir. Həmin arayış nəqliyyat vasitəsi ilə birlikdə təqdim olunmalıdır. Yəni, arayışla birlikdə avtomobilə də baxış keçirilir. Bundan sonra avtomobilin uçot göstəriciləri üzrə həm qeydiyyat şəhadətnaməsində, həm də reyestrdə müvafiq qeydiyyat aparılır. Bu prosesi keçmədən nəqliyyat vasitəsinin rəngində dəyişiklik edən sürücülər dövlət yol polisi əməkdaşları tərəfindən cərimələnir.